Mən namaz övüqar, powerlifting idman növündən 4 dəfə dünya çempionu, 7 dəfə Avropa çempionu, həm prezident mükafatçıyam, dünya rekordçıyam. Müəyyən illər keçdikdən sonra, yəni ki, yaşımız o hətta çatır ki, hələ ki, düz idmanda iştirak edirik. Amma gələcəkdə hər bir idmançının arzusu olduğu kimi bizim də bir arzımız olub ki, özümüzün idman zalımız olsun, həm özümüzə, həm də gənclərə xidmət eləsin. Və gələcəkdə yeni bir nəsil, idmançı nəsili yetişdirmək məqsədimiz olub. Bu məqsədlə də belə bir idman zalı açmaq fikrinə gəlmişik. Nur İnşaatın Emerald Palace yaşayış kompleksində belə bir yer icarəyə götürməyə qərarlaşdırdıq. Bu yeri icarəyə götürəndə demək olar ki, bu yer ümumiyyətlə tam təmirsiz haldaydı. Yəni ki, heç bir divarları boz betondan ibarət idi. Bunlar da razılaşma elədik ki, təmiri eləyirik, ancaq təmir bitdikdən sonra və bu binanın, obyektin satışı əgər fikri olsa, biz almaq şərtinə biz buranı təmir eləyəcəyik ki, müasir standartlara uyğun bir idman zalı yaradaq. Nə vaxt müqavilə bağladınız siz? Deməli, biz bunlardan müqaviləni bağlamışıq. 2014-cü ildən müqavilə bağladıq. Ay dəqiq yadımda deyil, yadımdan çıxıb ayı. Və biz başladıq təmirə. Düzdür, təmir harca bir 6 ay müddəti çəkdi. Çünki biz burada fikirləşdiyimizdən də artıq yüksək səviyyədə zal açmaq fikrinə düşdük. Bunların ona görə bir zamanımız bir az artdı. Həm də belə bir Azərbaycanda hal-hazır demək olar ki, bir nömrəli zal həddinə çatdırmışıq. Və danışığımızda, onlarla danışığımızda biz soruşanda ki, burada qaz varmı? Deyirlər ki, qaz yoxdur, amma siz təmir edib bitirənə qədər qaz veriləcəkdir. Biz də o şərtdən bunlardan 9000-ə icarəyə müqavilə bağladıq. Yəni, obyekt işə düşəndə, yəni ki, biz bunlardan danışıq ki, obyekt işə düşdü, qaz vermədiyiz, yəni ki, bizim işıq xərclərimiz, yəni biz də bütün burada sistemi qaza uyğun quraşdırmışdıq ki, qaz veriləndə, məsələn, kombi sistemi qazla işləyəcək, nə bir havalandırma sistemi qazla işləyəcək. Bunlar bizə güzəş tətbiq elədilər ki, qaz verilənə qədər 6000 manatdan icarə haqqını ödəyərsiniz. Biz də buna razılaşdıq. 2016-cı ilin fevral ayında ilk görüşümüz olub bunlardan. Biz artıq iyun ayından başlamışdıq fəaliyyətə. Yəni ki, demək olar ki, bu qısa müddətdə bizim zalımız 2 dənə beynəlxalq mükafat alıb. Yəni ki, ilin ən yaxşı idman zalı, bir də bir nömrəli fitness klub kimi. Yəni, şəhərdə yetərincə tanınıbdır. Bu da nədən edərə gəlir? Bizim uzun müddətdir. Yəni, biri var, başqa bir biznes sahəsində məşğul olan adam gəlsin, bir fitness zal açsın. Bir də var ki, bizim özümüz idmanın 20 ildir bir idmandayıq. Yəni ki, bütün xırdalıqlarını bildiyimizə görə, ətrafda dostlar tanışıq tanıdığına görə, belə bir qısa müddətdə belə bir nəticə əldə elədik. Fevral ayında biz bunlardan görüş elədik ki, biz yaxşı bunların biz alqı-satqısını qərarlaşdırırıq. Fevral ayın 5-i idi. 5-ində biz bunlardan 2015-ci ili razılaşdıq. Ondan da əvvəl sözün üzü bizdə suni maneələr yaradılırdı, amma biz anlamırdıq ki, bu elə bir şey başa düşürdü, təbii olan bir şeydir. Çünki elektrik enerjisini hər hamı aydın ki, zalların ümumiyyətlə bir pik vaxtı olur da, saat olur. Məsələn, saat 6-dan sonra, 7-dən sonra bütün hamı işdən çıxıb gəlir. Hamı o vaxtı zalda adam daha çox olur. Bu vaxtlar demək olar ki, hər gün olmasa 2 gündən bir, 3 gündən bir işıqlar söndürülür. Biz də çalışırdıq bunları aradan qaldırmağa. Soruşduqda deyirlər ki, yəni ki, binanın hamısı bir şiddə naqruska var. Bura bizim enerjimizə aidlər, başqa bir şiddə verdilər. Biz eyni şiddə olanda sizin işıq sönəndə əhalinin nəmiş olacaq? Elə olanda əhalinin işıq da sönürdü. Biz fikirləşdik ki, danışdıq Azər İşığı nümayəndələrinə bizə texniki şərt versin. Biz fikirləşdik texniki problemdir, onu ayrıq həll eləyə bu problemi. Bunlar bizə imkan vermədə dedilər ki, ehtiyac yoxdur, bizim özümüzün başqa işimiz var, o işlə qoşarıq. Hansı ki, o işlə də liflərin, addinli liflər qoşulub. Və onlarda da başladı problem olmağa. Yenə mən bunların nümayəndələrlə danışdım ki, Nur İnşaatın nümayəndəsinə bizə razılıq məktubu verin. Biz gedək özümüzə ayrı texniki şərt alaq.
Və bunların sonradan fikirlərsən ki, niyyətləri başqaymış. Bizə üçüncü şiddətlə verilən hər şiddətdə 370 kW-lıq elektrik enerjisi gəlir. Halbuki bunların özündə texniki şərtdə ümumi bir dənə 370 kW-lıq elektrik enerjisi var. Həm də oturursan belə hesablayırsan ki, bunların özlərinin başqa maxinasiyalarını belə götürək, 297 mənzilə 370 kW-lıq elektrik enerjisi necə bəs eləyə bilər? Yəni ki, burada da baxırsan ki, bunların da dövlətlər nəsə oğurluqları var. Normativ və standartdan hər bir mənzilə 15 kW-lıq elektrik enerjisi götürülür, amma 297 mənzildə 15 kW-a vuranda görürsən ki, hansı həddə gəlib çıxır. Və fevralın, belə sonra dedilər ki, şiddə problemi var, dedi ki, şiddə alaq, təzə şidd qoyaq, onu da imkan vermədilər ki, yox, yəni ki, hansı bir cəhdə əl atmışıqsa da bunlar həmişə maneçi törədiblər. Və fevralın 5-də görüşümüzdən sonra fevralın 7-si bizə gəldilər, dedilər, sizin işıq borcunuz var. Yəni, danışıq eləm ki, qiymətə razılaşmışıq ki, mart ayına qədər alıq-satqımızı eləyib bitirəcək. Zəng elədim şirkətin rəhbərliyi ilə, Rüstəm Adullayev ilə danışdım ki, mənə məsələ dedilər, işığı borcu dedim, var ödəyərik. 17.370 manat mən işığa bu pul ödədim. Özlərinin, yəni ki, verdikləri qərzdə onu təsdiq eləyir. Sonra da məlum olur ki, bu elektrik şitimizə baxanda, sayğacımıza baxanda görür ki, biz onlara artıq pul ödəmişik sayğacdan. Və həmin pulu ödədiyimiz günü bütün işıqlarını tamamilə söndürdülər. Yəni ki, heç kəsində, əvvələ kimi nəsə tapıb danışırdıq, ondan sonra vəbşə heç kimi tapa bilmədik ki, danışaq ki, nə əsasən işıqımızı söndürmüşsünüz. Və biz bunları verdik bir sali inzibati qısal məhkəməsinə və üç dəfə oradan bizə təkrar qərardat verilməsinə baxmayaraq, deyim olar ki, Rüstəm Abdullayev öz əlaqələri ilə, Ədliyyə Nazirliyinə olan əlaqələri ilə bizim işığımızın yandırılmasına ciddi maneçiklər yaradı. Və deyim olar ki, işığımızı məhkəmə qərarları icra idarəsi icra eləmədilər müəyyən bəhanələrdən. Sonradan biz generator gətirib məcburiyyətində qaldıq ki, generator gətirib bu yaxış edək. Çünki müştərilərə biz xidmət göstəririk. Üstəyə gəl, burada işçilər var, neçə ailə var özlərinə, evlərinə çörək, bunlar barırlar, bunları fikirləşirik ki. Və bunlar da yenə də o polis orqanlarında olan əlaqələrinə istifadə edərək, yəni ki, heç bir şahid olmadan, biz burada polislər bu vasitədə bizə təzyiq olundu, bizə aparırlar polis bölməsinə. Sonra da məlum oldu, heç bir şahid olmadan qanunsuz bir yerə bizə aparıblar. Və hansı ki, indi sakinlərin adından şahid göstərirlər ki, bizim orada olan məlumlara, məlumata görə heç onların da demək olar ki, 70% binanın sakinləri deyil, binanın sakinləri də məcbur ediblər ki, bura qol çəkin. Arsa bir 19-20 nəfəri şirkətin işçisidir. İndi onlar da biz məhkəməyə verdik ki, gəlsinlə görə bizə iddia ediblər ki, bizdə narazıları var. Biz onlara təhqir eləmişik, nəsə bir növbədə. Bunların hamısı məhkəmə orqanına aydınlaşacaq. Müəyyən bir təzyiqlər deyim olar ki, davam edir. Amma buna da bərabər, indi məsəl üçün biz çalışırıq hər şey dövlətin qanun qaydası ilə geçsin, məhkəmə orqanlarla. Məsəl üçün, bizim keçən özü ilə görüşdəm, deyirəm ki, deyir ki, tələbin nədir? Rüstəm Abdullayev özü ilə görüşmüşük, həyat parkda danışıq edirik ki, adi məsələn, dövlətin qanun qaydasını bu təzyiq hesab edir. Ki, mən məsələn, deyirəm ki, ya hüquqşünaslar oturaq, hüquqşünaslar baxsın, müqaviləyə təzdən baxsın işləyək. Çünki sözünü açım, mənim buradan pul istəmək də, fikrim də yoxdur, nəyə görə? Çünki mən buranı açmışam ki, işlətmək, yəni ki, perspektiv üçün. Yəni ki, hər hansı açım, təzdən kim nəsə pul alım, gedim, yox. Yəni ki, ikinci halda, əgər fikrimiz alınmayacaqsa, dövlətin məhkəməsi, məhkəmə ekspertizası təmirə xarici olan təyin, nə təyin eləsə, o pulu verərsiniz. Qadim mənə deyir ki, sən mənə deyir, təzyiq edirsən. Mən belə baxıram ki, bu adam Azərbaycanın qanunlarını da saymır, çünki özü Azərbaycan vətəndaşına imtələnmiş bir adamdır, ingilis vətəndaşıdır. Və bizim belə aralarımızda belə münaqişələr gedə-gedə sonradan bizə məlum olur ki, ümumiyyətlə, bunların bizi, bu obyekti bizə icarəyə verməyə ixtiyarları olmayıb. 2012-ci ilin oktyabr ayında Binəqədi Məhkəməsi ortaqlar arasında mübahisəyə görə bütün 6 şirkətlər qrupunun 3 firmasına həbs qoyub. Onlardan biri Nur İnşaatdır, Fərid İnşaatdır. Sonra bir dənə şirkət, o da yadırmasıb, hansı üç şirkətin bütün maliyyə əməliyyatlarına, bank işləri, nə bilim, möhrünə, müqavilələrinə,
binanın əmlakın özünə hamısını həbs qoyublar. Və indiyənə qədər də bu həbs qubbəsində ola-ola bunlar bizə gətirib buranı icarəyə veriblər. Yəni sonra bundan da bərabər bizə alqı-satqı təklif edirlər ki, biz buranı satırıq. Bu alqı-satqı məsələsinə gələndə də yenə biz getdik onlarla alqı-satqı eləməyə ki, fikirləşdik ki, ümumiyyətlə biz problemi xoşlamayan bir insanlarıq ki, gələk problem, yəni işləmək üçün çalışmışıq. Bir də cənab prezidentin siyasətini dəstəkləyirik ki, kütləvi idmanı inkişaf elətdiririk. Yəni bu da bizim boynumuzun borcudur ki, bizə cənab prezident həmişə diqqət qayğı göstərib ki, biz idmançı kimi müxtələşmişik, yetişmişik, biz də gələcəyə töhfə verməliyik gedib. Məsələn, müəyyən bir idmançılar var ki, idmançı demək olmaz onlara ki, müəyyən bir kriminal işlərdə hansı bir keçir, bizim adımızda nə gəlir, biz o işlərdən uzaq çalışmışıq həmişə. Dövlətin ictimai işlərində belə bir fəaliyyətə öndə gedək, yəni ki, fərqlənək. Buna da bərabər yenə də bizə bu işimizə də bizə maneçilik törədirlər, imkan vermirlər. Yəni ki, hansı ki güc strukturları tərəfindən bizə təciqlər olunur ki, biz Hodar Püstam Abdullayev tərəfindən olan bu şeylərdir ki, onlardan sövdələşmələri var ki, bunları buradan çıxardın, sizə müəyyən bir məbləğdə hansısa bir mükafat veriləcək ki, təciq yolundan. Bunlar da bizə çağırıb təciq edirlər ki, buradan çıxmasaz sizə belə böhtən atılacaq. Özünüz bilirsiniz, Akif Çovdarovun Milli Təhlükəsizlik Naziri necə olurdu? Kimlərsə şərlə, böhtanla məcbur qalırlar, əmlakı verirlər. İndi həmin məsələ bizim üstümüzə davam edir. Mən baxıram ki, hələ onların qolları da bitməyibdir. Yəni ki, o idarənin müəyyən bir qolları var, dururlar hələ. Həm də bunların özləri də, məsəl üçün, həmin cinayətkar qrupun bir qoludur. Yəni ki, əvvəldən məlum olur ki, onlardan məsələn, yaxın münasibətləri olub, həmin o köynə Milli Təhlükəsizlik Nazirinin özü ilə, əməkdaşları ilə. Bu imkanlardan hələ də istifadə edirlər, yararlanırlar. Bugünə qədər də bizim işıqlarımızın yanmamağında, obyektin fəaliyyətsiz qalmağında bizə qıraqdan çox böyük təzyiqlər olur. Bizdə, sizin istədiyiniz işıqlarınızın yanma problemidir mi? Yoxsa sizin başqa bir problemləriniz də var, yerin alqı-satqı məsələsindən bizim bağlı? Çünki dövr mətbuatda getmiş olan informasiyada, mən tanış olarkən okuyarkən gördüm ki, sizin başqa problemləriniz olub. Müqavilələrinizdən bağlı olan problemləriniz? Bizdə, siz nəzərdə, birinci mübahisə problem yaranıb işıqla bağlı. Birinci odur ki, işıq olsun. Əlbəttə ki, laf siftədən danışımız olub ki, müqavilə də öz əksini tapıb ki, əgər bu obyekt satılası o təqdirdə, birinci bizə təklif olunmalıdır. Əgər biz etiraz elədiyimiz halda başqasını sata bilər. Amma yenə bu da heç vaxt... Hər vaxt qiymət müəyyənləşdirir ki, neçə ilə satılarsa? Bizdə eləmə ki, laf əvvəlcə qiymət müəyyənləşmişdi ki, hansı dollar yüksək olan vaxtında 2 milyon manata çatsınlar bizə. Sonradan dolların qalxanda danışdıq ki, hə, milyon yarıma 1 milyon 500 min dollara çatsınlar bizə. O da gəlir ki, 2 milyon manatı keçir. Yəni, biz yenə də bu sözləşməyə razılıq verdik ki, yəni ki, bu problemə yetməyək, necə bir bu ayda xərc qoymuşuq. Yəni, dövlətin auditini çağırdıq, bura müqavilə bağladıq, bir də yoxlama keçirdi. 1 milyon 582 min nə qədərsə belə bir xərc çəkilir bura, təmirə genel xərcdir. Harisa bir 300 mindən də artıq avadanlıqlara çəkilən xərcdir. Yəni ki, bu da hansı ki, dediyim kimi, güc strukturlarına istifadə edib, müəyyən təcrüblər bizə göstərilir. Yəni ki, bu təcrüblər demək olar ki, hər gün davam edir ki, biz buradan çıxaq. İndi mən bunu xatırlatmaq istəyirəm ki, bu gələcəkdə belə bir şeylər nə ki, məni kimi kiçik sahibkarların, böyük sahibkarların da başına gələ bilər. Yəni ki, buradan da belə bir nəticə ilə də hansı bura investisiya, cənab prezident çıxışlarını dəfələrlə deyir ki, bir investisiya cəlb olunsun, iş yerləri açılsın, sahibkarlıq, xırda sahibkarlıq inkişaf eləsin. Amma bu, hansı ki, bu hal-hazır dövlətdə olan, bu dövlətin iqtisadi inkişafına maliyyəçilik törədən insanlar yenə də öz işlərini görürlər. Məni kimi insanların başına gələnləri qıraqdakı iş adamları da görürlər ki, deyərlər ki, xarici vətəndaşlar da bura gəlir, investisiya qoymaq istəyirlər. Görəndə ki, bizim başımıza belə gəlir, heç vaxt Azərbaycana gəlmək istəməyəcəklər. Gəlsinlər burada iş görsünlər. Ki, deyirlər ki, sənin dövlətə qarşı bir belə xidmətin olur, sənə qarşı bir belə təzyiq göstərilirsə də,
biz gəlsə bizim başımıza necə olar? Nə birbaşa cənab prezidentin siyasətinə zidd hərəkətlər edirlər. Hansı ki, həmin o zidd edən hərəkətlər də birbaşa cənab prezidentin siyasətinə əks təbliğat aparırlar, onun qohumlarının adından istifadə edirlər ki, belə-belə kimlərdirsə. Siz bu məsələlərlə bağlı şirkət rəhbərliyindən, Nur Emincənin rəhbərliyindən görüşüb bir məsələni müzakirə edəmisiniz mi? Demək olar ki, bizim Rüstəm Abdullayevlə dəfələrlə görüşümüz olub, nümayəndələrlə görüşlərimiz olub. Amma demək olar ki, bu ümumiyyətlə, məsələn, hər bir danışmanda, ümumiyyətlə danışanda adi bir kəlmə söz deyir. Məsələn, mən buna deyirəm ki, Rüstəm müəllim, səbirli olaq, yaxşı olar hər şey, mənə deyir ki, sən məni təhdid edirsən. Yəni ki, bunlar heç cürə danışmaq mümkün deyil ki, hər bir sözü böhtandır adamın. Yəni ki, neçə dəfə görüşmüşük, adi demirəm, məhkəmə qərarlarını deyirəm ki, məhkəmə ekspertizası deyirsən, mənə təzyiq edirsən. Yəni ki, bununla necə oturub danışasan? Yəni ki, heç bir danışıq mümkün deyil ki, yəni ki, bununla oturub danışasan. Hər kəlməni, məsəl üçün, insanda axtarır ki, şəhər açsın, böyükdən açsın. İndi, məsəl üçün, keçən zaman bir müsahibəsini oxudum mən, bizim yolun müsahibəsində. Deyir ki, Vüqar bizə deyib ki, 6000-ə endirməsən, biz buranı partladacaq. Adım görsən ki, böyük bir böhtandır. Çünki əgər elə bir böhtan atım bunu 6000-ə endirmiş olsaydım, elə bir deyib, yenə təhdid edib, deyərdim ki, buranı partladacam, buranın işığını yandır. Niyə 3 ayda işığımız yoxdur? İşığınızın olmaması, işığınızın kəsilməsi nə qədər maddi zərər var? Belə götürəndə hər halda təsir eləyib də zəhmət. Çox riskli olmadığımızı görürük. Demək olar ki, belə aylıq bizdə abunələr olurdu. Məsələn, cürbəcür, məsələn 400 nəfər, 500 nəfər, 600 nəfər. İndi məsəl üçün düzdür, bizdə qiymət cədvəli təyin olunmuşdu 80-60 manat arasında. Biz heç vaxt müştərilərdən demək olar ki, çox yeganə bir şey fitness klubu yox, bayaq da biznes açan bir şirkətdir ki, bütün bayramlarda müştərilərə indirim eləmişik. Yəni ki, mən çox az rast gələrəm ki, böyük kampaniyalar olur ki, bir dənə Novruz bayramında və ya yeni ildə Qurban bayramında eləyər. Amma biz elə bir bayram yoxdur ki, müştərilərimiz bunu sübut eləyər bizim Facebook səhifəmizdə, Instagram səhifəmizdə. Daimi endirimlər eləmişik. Yəni ki, adı var, 80 manat, 60 manat almışıq. 40 manat, 30 manat, 50 manatdan. Amma üstünə gəldə bunların hamısı bizim üstümüzə. İndi biz də müştərilər gəlirlər, biz onlara xidmət göstərə bilmirik, məcbur pullarını qaytaraq. Demək olar ki, hər gün müştərilərə pul qaytarırıq. Yəni ki, bu da demək olar ki, bizim buranı istifadəyə eləyəndə banklardan kredit götürmüşük. Kreditimiz qaytara bilmirik. İndi bizdə nə bərabər burada işçilər vardı, onlarda müəyyən bir haradasa öz problemlərinə görə kreditləri vardı. Ümumiyyətlə, özünüz bilirsiniz ki, bir dəqiqə hamı banklar vasitəsilə iş görür belə. Demək olar ki, neçə bir ailəyə bir nəfərin, mən ona vətən xaini deyərdim ki, bir adam özü deyək ki, mən Azərbaycan vətəndaşlığına imtina eləmişəm. Yəni, cənab ulu öndərimiz deyir ki, mən fəxr edirəm ki, Azərbaycaniyam, bu deyir ki, mən Azərbaycan vətəndaşlığına imtina eləmişəm. Şəxsi də bu güc strukturları müdafiə eləyir. Hansı ki, Azərbaycanın pulunu varını dövlətdən yığışdırıb aparıb İngiltərəyə yerləşdirən bir adam gəlir burada yenə də öz istədiyini eləyir. Hansı ki, Azərbaycanın bayrağını qaldıran, şərəfini qoruyan insanlara qarşı, nə bilim, müəyyən öz səhifələri burada quzuzlaşmış, harınlamış belə bir idmançılar deyirlər. Onun nə haqqı var gəlsin bizə qarşı ifadəni işlətsin, cinayətkar dəstə deyirlər. Gəlsin baxaq görək ki, biz indiyə nə qədər kimlərəsə qarşı hansı bir xırda bir mübahisəmiz olub bu. Yəni ki, həmin güc strukturlar da onları müdafiə edirlər. Mən deyərdim ki, onlar da onlar kimi vətən xanidirlər. Bir adam ki, ikili vətəndaş daşıyır, bütün ailəsi Azərbaycan vətəndaşını ümumiyyətlə eləmiş adam, yenə gəlib burada öz maliyyə yeyintilərini, nə qədər insanlara qanunsuz evlər satıblar. Yəni ki, 2012-dən həbs qoyulan binada yenə də görsən ki, öz binalarında reklam işi qoyublar ki, mənzillərimiz satılır, obyektlərimiz icarəyə verilir. Möhürdə necə istifadə edirlər? İndi biz onları sizə hamısını göstərəcək ki, qəbiz var, öhdəlik var, kimi öhdəlik götürüb ki, qəbizdən istifadə edə, qəbiz var, möhürdən, müqavilədən, bank sənədlərindən, evlərin alqı satqısına zəmanət götürən insan var ki, o yenə də öz istifadəsini eləyir. Hamı bilir ki, bu cinayətkardır, amma deyirlər ki, yaxşı eləmişsən, cinayət eləmişsən. Yəni ki, mənim özümü ifadəni işlədiblər, deyirəm ki, belə-belə, deyir, vəcəb eləyib, cinayət eləyib. Hansısa güc strukturlarında müəyyən yoldaşları o ifadəni işlədirlər.
Yəni bizim idmançı kimi hansısa bir nəticə ümidi mənim məsələn bu fitness klubu açmaqla bərabər qarşı layihələrimiz var idi. Dünya səviyyəli idmançıları dəvət edirdi. Biz məsələn Avropa oyunlarını keçirdik. Nə qədər dünyada məsələn Avropada səs-səda yayıldı ki biz də belə biz də onu davam elətdirdik. Xarici idmançılar Azərbaycan dəvət edir. Bizim haqqımızda fikir formalaşsın. Azad indiyənə qədər Mr. Olimpiya var, Jay Cutler var, 4 dəfə Mr. Olimpiyada dəvət eləmişdi bura gəlsin. Bizim demonaki sözləşməmiz yarımçıq qaldı. Hər dəfə bizə yazır ki, gəlmək istəyirəm, biz ona deyə bilmirik ki, bizim burada bizi burada inkişaf eləmiş sivil bir ölkədə işığımız yoxdur. Yəni ki, Azər işığa gedirəm, müraciət eləmişəm ki, mənə texniki şərt verin. Bir saniyə inzibati iqtisad məhkəməsinin qərardadını verirəm ki, belə bir qərardad verib ki, bu şirkət Nur İnşaatın təzədən gətirdiyi fəaliyyətdə olmayan bir şirkətin məktubunu əsas götürür, deyir ki, mən deyir, öz vəzifəmdən getmək istəmirəm. Arxasında məmurlar dayanır buna görə. Bizə texniki şərt vermirlər. Nəyə əsas gətirərək ki, şərt vermirlər? Ki, sizin Nur İnşaatın aranızda problem həll olmayana qədər biz sizə işıq verə bilmərik. Məktublar da var. Yəni ki, mən müraciət eləmişəm, ərcə ilə müraciət eləmişəm, texniki şərt almağa. Yəni ki, yenə də müraciətimiz cavabsız qalıb. Hara üst tutursunuz, hansı bir orqanı üst tutursan, görürsən ki, orada məsələn, belə bir insandan müdafiə olunur hələ ki. İndi, yəqin ki, haqq ədalət gecici tezi var. Cənab Prezident belə bir şeylərə öz fikrini bildirəcək. Azərbaycan birinci xanımı, İrimə xanım bu məsələyə öz fikrini bildirəcək. Yəni ki, onlar səviyyəsində bu iş həll olunmasa, çünki orada rəhbərliyə yaxın olan adamların adından istifadə edirlər. Yəni, biz istəmirik burada o adı çəkək. Amma bütün şirkət bilir ki, bunlar kimlərdən əlaqəli olan, dövlət qurumları bilir, kimlərdən əlaqəli olan bir adamları arxalanırlar.